Rusiya-Ukrayna cəbhəsində də silahlar susmur. Xüsusilə Avdiyevka və Luqansk istiqamətlərində ağır döyüşlər gedir. Müharibənin növbəti günü baş verənləri Kiyevdən efirimizə birbaşa bağlanan xüsusi müxbirimiz Amal Alışarlı danışacaq. Amal, hər vaxtınız xeyir olsun. Bugün cəbhədə və paytaxtda hansı hadisələrə diqqət çəkmisiniz? Salam. Müharibənin gedişatını əks etdirən onlayn döyüş xəritəsinə görə hazırda cəbhənin hərəkətli hissəsi Donbas bölgəsidir. Donbasda Rusiya hücum edən, Ukrayna isə müdafiə olunan tərəfdir. Amma bu hərəkətlilik də qismən lokal və dəyişkən xarakterlidir. Məsələn, keçən həftə Rus ordusu Kupyansk istiqamətində əldə etdiyi bir neçə mövqeyi yenidən bu həftə itibarilə itirərək geri çəkilməyə məcbur olub. Avdiyevka və Marinka ətrafında isə əksinə Ukraynanın əlində olan bir neçə post Rusiyanın nəzarətinə keçib. Ümumilikdə isə itirilmiş və ya qazanılmış bir kənd belə yoxdur Donbasda. Avdiyevka ətrafında isə ağır döyüşlər davam edir. Rus quru qoşunları təkcə Avdiyevka uğrunda indiyə dək 14 minə yaxın döyüşçüsünü itirib, bu kəşfiyyatın xəbəridir. Son sutkada Ukrayna artilleriyasının əməliyyatları ilə Rusiyaya aid 44 ədəd tank vurulub ki, bu da Ukrayna cəbhəsi üçün sutkalıq rekord əməliyyat sayıla bilər. Cənub xəttində isə ümumiyyətlə bir dəyişiklikdən söhbət getmir. Antidron əməliyyatları vardı, Xerson, Zaporojye və Mikolayevda həyəcan siqnalları verildi. Həftə paytaxt Kiyevdə isə sakit başladı. Bugün silahlı qüvvələrin baş komandanı Valeri Zaluzhny mediaya bəzi açıqlamalar verdi. Ukraynada son günlərin aktual mövzusu olan səfərbərlikdən danışdı baş komandan. Dedi ki, mobilizasiya təbii haldır və aparılmalıdır. Ancaq xaotik və ya təsadüfi şəkildə ola bilməz. Sistemli formada səfərbərlik davam etdiriləcək. Çünki ön cəbhədə müqavimət göstərən ordu birliklərimiz rotasiya üsulu ilə döyüşməlidir, dedi Zaluzhny. Gələn ilin hərbi planlarından isə danışmaq istəmədi. Dedi ki, ordumuzun qanı bahasına gedən müharibəni şouya çevirmək istəmirəm. Valeri Zaluzhny Almanya və Pribaltika ilə texniki dəstəyə dair aparılan danışıqların da müsbət istiqamətdə irəlilədiyini bildirdi. Kiyevdən bu qədər, söz yenidən mərkəzdədir. Təşəkkür edirik, Amal.